Əziz dostlar, xoş gördük. Yeni bir həyət evinin çəkisinə gəlmişəm Xırdalan şəhərində. Hündür və quru ərazidə 119 saylı marşrutun dayanacağına yaxın bir ərazidə, metro istiqamətinə hərəkət edən marşrutun yaxın bir ərazisində 2 mərtəbəli, 5 otaqlı, kupçalı həyət evimiz satışa çıxıb. Dəyərli dostlar, belə bir həyət yanı sahəsi var. Rahatlıqla 2 avtomobil daxil ola bilir. Hardasa bir 2 sotun üzərində tikilib. Dəyərli dostlar, həyəti ilə bir daha tanış olaq. Mərkəzi kanalizasiya sistemi də qoşulub. Küçəsi asfalt, sakit, gözəl küçədə yerləşir. Burada mətbəx hissəsidir. Geniş ölçüdə mətbəx hissəsidir, əziz dostlar. Standart bildiyimiz həyət evlərindən deyil. Mərtəbələr arası beton monolit. Cüt daşla inşa olunub. Mətbəx mebeli ilə təchiz olunub, tavana kimi mətbəx mebeli yığılıb. Əlbəttə ki, keramika metlo olan hissələr isti döşəmədir. Çox geniş ölçüdə mətbəxi var, əziz dostlar. Burada ümumi sanuzeli, hər iki mərtəbədə də sanuzellər mövcuddur. Qarşı irəlilədikdə geniş ölçüdə qonaq otağı, əziz dostlar. Pəncərələrin qarşısı açıqdır, heç bir maneə kəsmir. 2 mərtəbəli. Cəmi 110 min manat start qiymət. Qupçalı 110 min manata. İkinci mərtəbədən də təqdimatı edək. Əziz dostlar, 2 mərtəbəli, mərtəbələr arası beton monolit, qupçalı 110 min manata. Belə bir dəhliz hissəsi, əziz dostlar. Geniş, uzun belə bir dəhliz hissəsi. Burada ikinci otağımız, yataq otağıdır, əziz dostlar. Buradan eyvana çıxış var. Gün düşən evdə, əziz dostlar. İkinci mərtəbədən də həyəti ilə tanış olaq. Hündür və quru ərazidir, dayanacağa yaxın bir ərazidədir. Əziz dostlar, evin isitmə sistemi kombidir. Bütün xətlər çəkilib. Burada üçüncü otaq. Ümumilikdə 5 otaqlıdır. Sanuzeli ikinci mərtəbədə yerləşən sanuzel burada. Dördüncü və beşinci otaq sonda 110 min manata. Hündür və quru ərazidə kupçalı 110 min manat. 055 244 66 65 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bizi Instagram, TikTok və YouTube səhifəsində daha ətraflı izləyə bilərsiniz. Bugünlük bu qədər.